Tədbiri giriş sözü ilə açan Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Xoşqədəmalıyeva 9 noyabr bayraq günü münasibəti ilə tədbir iştirakçılarını təbrik edərək Qubadlı əhalisinin bayrağımıza, dövlətimizə, prezidentə sədaqətli olduğunu bildirdi. Xoşqədəm Aliyeva Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın təhsilin, səhiyyənin, mədəniyyətin, idmanın inkişafına, ekologiyanın qorunmasına diqqəti, şəhid və əlil ailələrinə, qaçqın və məcburi köçkünlərə, asta əminatlı ailələrə, internat və qocalar evlərində yaşayanlara dövlət qayğısından danışdı. Natiq qeyd etdi ki, dövlət gənclər siyasətinin ən mühüm istiqamətlərindən biri gənc nəslin vətənə, tariximizə, mədəniyyətimizə, milli adət-ənənələrimizə hörmət və məhəbbət ruhunda tərbiyə edilməsidir. Bununla əlaqədar olaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən, orta məktəblərdə 9-11-ci siniflərdə təhsil alan şagirdlər üçün ölkəmizi tanıyaq tur aksiyası 4 il ərzində 7 istiqamət üzrə 7 tur aksiya təşkil edilib. Ölkəmizin bütün bölgələrinin əhatə olunduğu bu tur aksiyalarda ümumilikdə 13648 məktəbli iştirak edib. Noyabr ayının 11-14-ü və 16-19 tarixlərini əhatə edəcək 8-ci tur aksiyada isə 4 istiqamət üzrə 76 şəhər və rayondan 3213 nəfər məktəbli iştirak edir və bununla da iştirakçıların sayı 17000-ə çatıb. Keçirilən tur aksiyalarda rayonun 100-dən artıq məktəbləri iştirak edib. Bu tur aksiyada isə Qubadlı rayonunun məktəbləri 11-14 noyabr tarixində Quba-Qusar-Xaçmaz rayonları istiqamətində ekskursiyada olacaqlar. Daha sonra çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev bildirdi ki, Azərbaycanda gənclər siyasəti ümummilli lider Heydər Əliyev ölkə rəhbəri olduğu ilk dövrdən gənclərin himayədarı olaraq sağlam düşüncəli yeni nəslin yetişdirilməsini dövlət və cəmiyyətin mühüm vəzifəsi hesab edib. Dahi şəxsiyyət Heydər Əliyev dövlətin və cəmiyyətin sosial-iqtisadi, ictimai-siyasi və mədəni həyatında gənclərin iştirakının təmin edilməsini vacib məsələlərdən biri kimi elan etmişdi. O da qeyd olundu ki, Prezident İlham Əliyev ümummilli lider Heydər Əliyevin layiqli davamçısıdır və dahi şəxsiyyətin siyasətini uğurla davam etdirir. Daha sonra çıxış edən Qubadlı rayon təhsil şöbəsinin müdiri Fuad Bədəlov qeyd etdi ki, bir qayda olaraq aksiyadan sonra iştirakçılar təhsil şöbəsinə dəvət olunaraq onların gəzinti ilə bağlı təəssüratları öyrənilib. Daha sonra tur iştirakçıları, onların valideynləri və digərləri çıxış edərək Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin təşəbbüsü ilə keçirilən ölkəmizi tanıyaq layihəsini dəstəklədiklərini və yaradılan bu şəraitə görə dövlətimizin başçısına minnətdarlıqlarını bildirdilər. Qeyd etdilər ki, bu aksiyanın gənclərin vətənpərvərlik, tarixi mədəni irsimizə hörmət ruhunda tərbiyə olunmasına, məktəblilərin dünya görüşünün daha da zənginləşməsinə xidmət göstərir. Bildirək ki, noyabrın 11-də məktəblilər ümummilli lider Heydər Əliyevin büstü önünə gül dəstələri düzəcək və Quba-Qusar-Xaçmaz rayonu istiqamətində ekskursiyaya yola düşəcəklər. Şəmistan Fikrətli, Firuz Adgözəlov, Dünya TV.